Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerikalı məşhur aktrisa Liz Sheridan vəfat edib. Big Az xarici mətbuata istinadən xəbər verir ki, 93 yaşlı aktrisa Nyu-Yorkdakı evində yuxuda olarkən dünyasını dəyişib. O, təbii səbəbdən dünyasını dəyişib. Qeyd edək ki, Sheridan Koca Alf Seinfeld seriallarındakı obrazları ilə məşhurlaşıb. Bunu da itirdik, bu da belə getdi, çox pis oldum o dünyasın, olsun, amin, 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 amin.